Yaqutiy adam alpeynindən 2023-cü ilin simvolu olan dovşan abidəsi hazırlanıb. Heykəltaraş Mikhail Bapposov əl işini hazırlamağa noyabrın sonunda başlayıb. Onun sözlərinə görə havaların isti keçməsi onun əl işinə əngəl törədib, amma əl işini vaxtında hazırlaya bilib. Mikhail Bapposov hətta heykəli mexanikləşdirib. Belə ki, 2 metrlik dovşan pəncələri ilə təbir çala bilər.